hər vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə qısa müddətli az yağıntılı olacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-3, gündüz 3-5 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında bəzi yerlərdə ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı rayonlarda duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 5-10 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti olacaq. Qarabağ bölgəsində bəzi yerlərdə ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-9 dərəcə şaxta, gündüz 0-4 dərəcə şaxta olacaq. Qərb bölgəsinə gəlincə, burada da yağıntılı hava olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcə qədər isti, gündüz 4-9 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcə qədər isti, gündüz 5-9 dərəcə isti olacaq. Cənub bölgəmizdə də ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Bəzi rayonlarda duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-3 dərəcə isti, gündüz 4-9 dərəcə isti olacaq. Şimal bölgəsində qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcə qədər isti, gündüz 3-8 dərəcə isti olacaq. Qərbi Azərbaycanda havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz hava olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6 dərəcə şaxta, gündüz 2-4 dərəcə şaxta olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.